Vətən, doğma diyar, ana yurd. Vətən, babaların, dədələrin əmanəti. Vətən, tariximiz, ənənəmiz, azadlığımız. Onu qorumaq isə vətəndaşam deyən hər kəsin borcudur. Bu borcu layiqincə ödəyən oğullardan biri də Səmədov Pərviz Əbdüləhəd oğludur. O, 1970-ci il mayın 5-də Gəncə şəhərində anadan olub. Orta təhsilini burada alıb. Hərbi xidmətini Çitada başa vurub vətənə qayıtdıqdan sonra ermənilərin xalqımıza qarşı mənfur niyyəti onu daim düşündürürdü. Məqam çatanda isə milli orduya yazılmağı özünə borc bilir. Döyüş yoluna Ağdamdan başlayan Pərviz komandir təyin edilir. Şelli, Pircamal, Naxçıvanlı, Aranzəmin kəndləri uğrunda gedən döyüşlərdə rəşadətlə vuruşan qəhrəman kəşfiyyat bölüyünə başçılıq edirdi. 1992-ci il mayın 15-də Ağdamın Gülablı kəndində gedən dəhşətli döyüşlərdə düşmənin snayper gülləsi 22 yaşlı komandirin qəlbini əbədi olaraq susturdu. Gəncə şəhərində dəfn edilən qəhrəmanın adına küçə var. Azərbaycan Respublikası Prezidentinin 7 iyun 1992-ci il tarixli 833 saylı fərmanı ilə Səmədov Pərviz Əbdüləhədoğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb.